Size. Bir dene de noha zahmetim tamam, bəsdir mənim. Lay lay çalağa bəlpəzə, özü də nənəsi Zəhranın diliyəcəm. Mən feyzimi aldım sizə canım qurban. Atdan düşəndə yaralı səhqa gəldi bəqidəm Həzrət-i Zəhra. Başım dil xəstə, aldı diz üstə, dedi can bala, ey dil şikəstə. Lay lay əbəl xəst, lay lay əbəl xəst, lay lay əbəl xəst, lay lay əbəl xəst. Səqqayə əçhan qanni gözü və Hüseynim qurban tökülür əşkün Xalidi məşkün avuşi məcəl olma pərişan lay lay Ey sarve bostan, yare bir destan. Ağa derdi olanlar gelip, haceti olanlar, Kerbela isteyenler, aşıklarım burada. Ey sarve bostan, yare bir destan. Bəh bəh, aslen ses yoktu ha, kurban olum sizin bağlılığınıza. Ey sərvi bostan, ağa, yare bir dəstan. Düşən qolu vah, haqlar nəxlistan. Sinə dağlama, ağa ağlama. Solmaz saralmaz, qanni cülistan. Lay lay əbəl fəst, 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 lay lay əbəl fəst. Xanım belə baxdı balanın yaralı başına bala, sənə nənəm qurban bala. Bilməyəm nə işdi, oğul ola, qız ola, imam ola, hər məqam ola, ürək dərdə gələndə deyər şaş nənəm burada olaydı. Belə baxdı bala, əşrarə baxma, kuffarə baxma. Fəqət yarə bax, əqyarə baxma. Qoy sinəm üstə bala, başı ahistə. Sinəmdə zəxmə, mismarə baxma. Lay lay əbəl fəs, lay lay. Lay lay.
Şeyh burada acel ağlamamış ise bizi mezemmet ilerle. Kurban olum ayaklarıza, kurban olum gözlerize. Selam, selam nehri yalı, nehriden su içmeyene. Baba susuz, susuz suyu gördüğün su içerdi. Ağam su içmedi. Selam nehri alıp nehriden su içmeyenem. Beh beh beh. Hüseyin balalarını yadına salam ağama. Canep Elfez buna kıymet veriyor. Sudan bir hoş götürdü, gördü ya Allah bir menzere var suda. Ne menzeresi? Parmağın gördü rügeye, vuruyor aşkı terine. Beh beh beh, size canım kurban. Bayaktan görüyordum burada neneler böyle sızıldı ilan. Öyle okşama sesi geldi. Baba vallahi sak bu okşamı yatsatmaz. Varmağın gördü, ay ağlama gamat olanlar, ay tasuva günün gözet diyenler, ay ebel feze demelisiniz. Varmağın gördü, suda görüyor, menzereye bak. Parmağın gördü rügeye, vırar eşke terine. Tap beyur çare, vırey eskerinin leblerine. Love.